Herkese salam. Necəsiz arkadaşlar? Nə var, nə yox? Yaxşısınız? İnşallah yaxşısınız. Deməli qızlar, nə edirik? Gedirik salona. Bugün rəfiqəmin uşağının ad günüdür, Əsmərin. Görmüsünüz, bizə hər dəfə gəlib gedir. Melisi yatızdırmışam. Nigar məktəbdədir. Əslində Nazar xanımın yanında bəzənmək istəyirdim. Prosto Nazar xanımın yanında bəzənə bilməyəcəm. Çünki Nigar biraz gec gələcək. Ona görə evin yanına bir dənə salon tapacağım. Saçımı fenlətdirib, makyajda özüm eləyəcəm. Yəni birlikdə sizlə bəzənib gedirik sünnət toyuna. Benim bəxtimə mən nə deyim qızlar. Burada qız yoxdur. Deyir gedir parası. 2 saata gələcək. 2 saat elə dünya dağılacaq. Neyniyək? Məcbur özüm gedim evdə saçımı yuyum, fenliyim. Ay Allah, mən zülüm olacaq. Mən necə satdıracağım qızlar? Nicarın necə olmaması yabıçılıq. Necə gələcək? Məcbur neyim? Amma işim uzanacaq. Saat 5'dir. Mən 2 saat ancaq saçımı yuyam, fenliyəm, qurudam. Çünki saç dəhşət qalındır. Nə bilim bacılar. Görək nə indirik, necə satdırırıq. İnşallah yaxşı olur. Nazlı xanımın yanına gedəsiydim. Dedim, Nazlı xanım saçımı yaxşı bilir. O qəşəng saçımı dilini bilir. Nazlı xanım çox qəşəng fenliyir. Məcbur özümüz bəzənəcəyik qız. Qızlar, kocamdan para götürməkdir. Pulsuz olmaz. Pul hara qoyub, baxaq görək. Burada yoxdur, burada ətri falandır. Hara qoyub bəs bacı? Ki buradadır. Burada hər yerdə Melis'in əşyaları. Neden bir hara qoyub pulu bacı? Niyə bu ortaya qoymuyor görəm? Kocamın paralarını götürdüm qızlar. Bilmirəm burada nə şey eləyirlər. Saçı fenləmək falan. Ona görə. Ya Allah. Deməli qızlar, bir yerdə hazırlaşırıq, bir yerdə makyaj eləyəcəyik, istifadə edəcəyim nələr varsa hər birini indi sizlərlə bölüşəcəm. Axşam bilirsiniz, hamısını yığdım. Qızlar, dünənki vlogumda yəqin ki baxmısınız. Bunların hər birini nələr sırf istifadə edirəm, onları buradan yığmışam. Deməli qızlar, belə bir tanalim var. Bunu istifadə eləyəcəm. Və L'Oreal'ın belə bir tananisi var. Bu ikisini qarışdırıb üzümə istifadə edəcəm. Makyaj altı baza bunu istifadə edəcəm. Makyaj sabitləyici bunu istifadə edəcəm. Beauty markasıdır. Bu da tuz markasıdır qızlar. Daha sonra nə istifadə edəcəm? Ən sevdiyim Rumiana qızlar, bunu istifadə edəcəm. Burada mənim konturum var. Gözaltı kalsiner bunu istifadə edəcəm. Bunu çox sevirəm. Allah qoysa çıxardabilsəm. İnşallah, inşallah. Axır ki qismət oldu. Bunu çox sevirəm qızlar. Dəhşət çox bəyənirəm bunu. Bunu istifadə edəcəm. Sonra nə istifadə edəcəm? Onun hamısı indi etap bölüşərəm sizinlə. Highlighterlarım var burada qızlar. Bunu istifadə edəcəm pudra olaraq göz altına, kalsinerdən sonra. Belə bir qəşəng highlighter almışam. Bunları istifadə edəcəm. Bunlara bayılıram. Çox qəşəng effekt verir. Bu arada hər birini qızlar Lulu Kosmetikdən almışam. Oradan rahatlıqla alıb sifariş edə bilərsiniz. Belə pudra var. Bunu istifadə edəcəm. Daha sonra nə istifadə eləsəm, onların hamısını bölüşərəm. İlk öncə qızlar istəyirəm özümü nəmləndireyim. Mənim evdə belə bir vazlinim var. Bilmirəm, indi bundan istifadə edən var yoxsa yox, amma yaman gözəldir qızlar. Bundan mütləq istifadə edəcəm. Çünki üzüm bu aralar çox qurudur, dəhşət qurudur. Nəmləndiricidən qabaq bundan istifadə edəcəm. Amma çox az da, dayı. Çox vururam. Amma bunu çox sevirəm. Üzü o qədər qəşəng nəmləndirir. Üstündən də o nəmləndiricidən vuracam. Sevərim dən səsinə baxın. Bu qızın əlindən qonşular ucu dad döyür. Dünənki videoda yəqin baxdınız. Biraz dodağımı da nəmləndirirəm qızlar. Amma qızlar, istəyirəm biraz keçəndən sonra göstərdim də nələr istifadə edəcəm. Elə onları əlimdə gördükcə bilərsiniz. Onsuz birinci makyaj altı baza istifadə olunur. Daha sonra gözaltıdır, odur, budur, hamısını göstərdim. Sevər imkan versə, Allah qoysa danışacaq.
Hə, daha sonra etap-etapda əlimdə zaten görəcəksiniz. Mən burada videonu tezləşdirərəm ki, dəqiqəmiz ora getməsin də, yəni uzun-uzunasına olmasın dəqiqəmiz. Biraz üzümü masaj edeyim. Ondan sonra keçəyim makyajım. Burnum dəhşət qurudur. Hə. Deməli, tuzun bu makyaj altı bazasını istifadə edəcəm. Əlimdə nə görsəz qızlar, hamısını sıra-sıra göstərməyəcəm. Dediyim kimi, başlayaq tezləşdirib beləncə hazırlayaq. Yoxsa Sevərin səsindən köçəsiz burada. Qoy bunu da deyim qızlar. Deməli, bu nəyə xeyri var? Qızlar, bu çox gözəl bazadır. Dəri tonunu bərabərləşdirir. Çox gözəl. Üzdə olan poraları doldurur. Dəri tonunu çox qəşəng bərabərləşdirir. Üzü elə bil eyniləşdirir də, belə deyim, rəng tonunu.
Gel bakalım. Didi. Ha, gel. Saçımı da düzelderik. Değil mi diye değil mi? Ondan olacak dedi. Bağlaması demişti de değil. Yemeğini aldı. Highlighter yaxşıdır. Hə? Highlighter yaxşıdır. Topa da bakalım buralarında. Görməmişəm. Haradır? Yan hissələrin oran sponjundan belə tanan kimi Belirdim. Bu. Hə, bura iki tərəfində. Aha baxdı deyə tananın biraz şey tanan və ben tananın. Getdim. O tərəfə çək. Hə. O tərəfdə azı dağıt gözünü. Getdi bacım. Hə. Nə tər bəzəmişəm? Qəşəng. O özün hamıdan geçib bədənsən. Hə. Kim yorulmuşam. Gəlməymişəm ədəmidən gəlib getmiş. Vermişəm ora, neçə dəqiqə gözləyirəm 20-25 dəqiqə. Şoför gəlib belə deyir, mən götürmürəm. Hara? Daha maşını sürmürəm. Niyə? Şeydi, düşdü bir də neçə saat gözlərim ondan sonra getdim. Mən dodağıma baxacağım, tabii bunu. Bakın. Əyrilik yoxdur da. Ya. Abi ben hazırlaşıram, bıraksam. Kıram kardeş, ben kolay var, oraya gidelim. Ben kıram, ben geldim size. Yaslan. Sen varsın. Satın geldi, hepsi sana gider. Altı şöyle, elle beş diye. Gördün? Qızlar, baxın, sonra deyirsiniz ki, termonun qarşısı niyə belə olur? 2 dəqiqəyə harasa gedəndə makyaj elədim. Gördünüz mü? Sonra bacı, deyirəm, şey Mutlusun. Ne güzel pinsiyet taptın o. Onun içine tapmışam, rahat bu, yəni yerə əsas saldım. Hə, bunlar bunlar. Şimdi qızlar, buranı təzdən yığışdırmaq var. Neyniyək, məcburən. İstəyirəm, amma sumkama pomada atsam. Görün, hansıydı qəşəng. Ben geri katmandan çıkıyorum. Senin badılar. Peşin gibi, şimdi buradan peşin budur. Parmak astarlarım bizden. Evde parmak doludur, ne diyeyim, ne olmaz bozmuyor. Neyse astarlarım tabanına, şöyle bakalım, buradaymış. Geri buradaymış. Bunların arasını bir yerden. Gel sen saksız yardım soruyorlar. Bu koymuşum bir kenarda bilsen. Senin aslında güzel ütü, seni hiç durmak istemedim saçma. Ama mecbur. Durmalıyım. Yaramı saçından öyle saklaması, beni yüzünden tuğut.
Kızlar, gəldik videomuzun sonuna. İstəyirəm videomuzu burada sonlandırım. Növbəti videoya başlayıb. İstəyirəm bu ancaq makyaj, saç videosu olsun. Bu arada saçımın son halı belə oldu. Evdə elə özüm hazırlaşdım. Necədir? Fikirlərinizi yazarsınız. Makyaj necə alınıb? Fikirlərinizi yazın. Mənim üçün çox önəmlidir. Evdə olsam belə makyaj məhsulları hamısı var deyə rahat şəkildə özüm eləyə bilirəm. Amma yenə də sizin fikirləriniz mənim üçün çox önəmlidir. Nəysə harda səhv eləmişəmsə deyin, onu düzəldim. Gələn dəfə onu eləməyim. Çünki mən bilmirəm mənə nə yaraşır, nə yaraşmır. Yəni öz düşüncəmlə bilirəm, sizin düşüncənizlə bilmirəm. Gedirik məclisə. Burada videomuzu sonlandırıram ki, məclisdən qəşəng-qəşəng kadrlar çəkim sizlər üçün. Makyajla onu qatmayım ki, uzun-uzunasına olub sizi görməyim. Part 2 gəlir. Bu videonun davamını çəkəcəm. Sizi çox sevirəm. Kanalımıza abunə olmayanlar varsa kanalımıza abunə olub bildirimləri açıb yorum yazmağı unutmayın. Sizi çox sevirəm. Öpürəm sizləri. Part 2-də görüşənədək. Hələlik.